Salam dostlar. Bölüm 5 kaldığımız yerden devam edek. Aha. Gidek kaldığımız yerden devam edek. Hop hop. Lazım ola. Теперь я точно знаю, что была права, когда ушла в золотой путь. Золотой путь бу оғландала қайтарсын сізə бак. Üzülmüşsə kimlə oynayırsınız? Hayda, şey yok. Eşek. Jeyim şok. Kaşe. Şi burada. Arkada arkada. Neyse buna binek. Neyse, sürət artıraq. Biz hara qaldırıq, hansı yerə qaldırıq, ona nə çıxar. Yatmaş şu zoolojikları xilas etməli. Sabahlıq zəng vurmuş dedi ki, avanpost bir vacibdir. Amma avanpostdan da vacibi əlimizdə olan, onların əllərində olan zoolojiklərdir. Məsum insanlardır, hər an öldürə bilərlər. Ona görə get onları xilas elə. Bunu götürməliyik ki, biz hər ihtimal qarşı səksiz salmayaq. Öldür, hamısını öldür. Zaten ne provalino. Ama gizli gel de, gizli gel seni görmesinler. Ebi yok, ebi yok. Ruhtan düşmürük. Yaşıl çayımızı içirik. Kofemiz varsa kofemizi içirik. Ama esas yaşıl çaydır. Sağlanmağa göre. Ebi yok. Ruhtan düşmeyek. Yeniden keçerek, elimizde değil. Ama kaş ölmezdim. Yani adi bir primitif bir zadanyada. Buradan ölmeyin ne mənası var bilmedim. Aha.
Окей. Кеттич. Kalkırıq. Seçanın sol düyümünden kalkırıq. Yok, karım. Böyle. Buranı kalkırıq. Aha. Yine var. Qalsın bu hara baxır e. Sibilə qalsın. Ala ba öl. Öl can şərəfsiz öl. Özüm vuradım. Ay bu nə zadaniyadır bunu keçə bilmirik biz. Primitiv zadaniya. Primitiv deyirsən amma keçə bilmirsən. Bu mən belə zadanlarım mən. Biləmək əksindədir, ikisini də seyləsin olar, xilas edəsin olar. Amma mən istəyirəm hamısı xilas olsun. Niyə görə ölməyədir ki? O yaşasınlar da, həyatlarım davam etməsin. Yeah.
Мен öldürün. Мен öldürün. Казнить заложников. Мен öldürün. Öldürün заложников. Ne var ne var, çəkiliş yaparam, YouTube'a video koyacağım. Ona göre bu misiyanı keçə bilmirəm. Yeşiklər de axırda... Söv, bu səfər keçəcəm, bu səfər biz yox. Bu səfər gizlin, oğrun gedəcəm. Planımı dəyişirəm, həmki planla getmirəm. Maraqlı olacaq. Gerek bize bir sinir aldım. Bu gizli fulya. Bir de bunu götürdüm. Aktarırım. Aha. Bak buradan başlayalım. Hop. Beni görmediler. Beni göstereyim. Gördün dedim size ölmeyeceksin. Он создал золотой путь, чтобы помочь своему народу. Я приехал сюда не ради всего этого. Ты все равно помогаешь, брат. Посмотри, как много ты сделал. Это непросто. Но помоги золотому пути, и это поможет тебе добраться до Лакшманы. Мы найдем ее вместе. Спасибо. Вот, Ваджай, это Амида.
Я знаю, что Забал подбил тебя. Ага, навик ташылды. Кичине нәрин навик. Тебя освобождать заложников вместо аванпоста. Ничего. Ты новичок, а Забал может быть настойчив. Я сделал, что мне сказали. Ты молодец. Ага. Но смотри на вещи шире. Я уже все подготовила к атаке на аванпост. А теперь часть моих бойцов вынуждена защищать заложников. От чего? От Пола. Мы отняли у него игрушки. Ты не понимаешь? У нас был план. Теперь он рухнул. Пока не разберемся с Деплером, мы связаны. А у солдат на аванпосте полно времени, чтобы подготовиться. Я им помешаю. Напасть на аванпост в одиночку – самоубийство. Ага. Подожди, мы выделим тебе подкрепление. Я справлюсь, Амита. А Джай не... Аго, я не мэнни, не агалы он. Окей. Все, аванпосты да гедириш. Аванпосты да гедириш. Твою мать, это было натурально. На сёсе морда. Демали... Прыгнуть или удалить она. Попадите на противник под вами, чтобы убить его, если у вас есть навык. Оба, бу мене лазым еди ки F'i басырам, öldürürəm. Sıçanın sol düyümünü basırım, и karşımda yine varsa onu da öldürürəm. Super, мене бу лазым еди. Супер, супер. Kanka bu nasıl? İndiyse gedek avampostu falan deneyek. Avampost. Acay, acay, acay. Что? Ничего, просто связь проверяю. Ага, дивенерде дилейсин, просто бир. Связи yok. Aha, zavallı bunu xilas eləməliyik. Salam. Bunu daşıyırsan, hə? Qəşəng. Gözəl. Aha. Xilas. Думал, мне конец. Теперь я ваш должник. Ne elə bildin mən axırımda. Беги! Сегодня сегодня день. Держим ряды! Вперед! Держитесь вместе! Стой, не надо! Алла! Эдеса, как маленький? Ты не заслужил жизни! Bir dənə günlə başdan hazırsan. Yəni gələn səfər artıq əsli söhbət eləməz əhmət. Biləmə sənin pulun lazımdır, biləm dolu, sənə dərin lazımdır. Aha. Sən də ağıllı ol. Ölmədiyin oldu. Yox, ölmədi, uçub gedir. Okey. İndi nə edək? Emə gir, əzbət olmuyor. Akolleksiyaya girək. Nəyimiz var. Bunu atırıq, getsin burası. Mən atırıq, getdirsə. Nə edirəm sən? Mənə şukura var. Şukura. Dərli, aha. Dərini aldım. Ezgatovi, ezgatovi. Hazırlanma girək. Deməli, o, firman ki. Sen de ellendik. Yaka, kaban, zambra, nasarok, medoz, kaban, yaka, nasarok, tigur, leopard. Bize yaklar, yaklar olan arazideyik biz. Ama
işte. Su da polun grafikada maksimumdu. 16 dakika yoktu. Aha. Adam ölüp var. Yüzü düşmenlerden iki. Sen de sıra. Dərini götürək. Getdik. Hava qaralır, hava qaralır. Gedək. Mən lazım olan elə bu. Bu aman postu xilas eləyək. Bölümümüzü kurtaraq. Oğlum o da yavaş yavaş. Ne olur yavaş. Yavaş yavaş. Aha vraşkı avanpost можно легко раскрыть. Bu avanpostu tutanda işimiz rahatlaşacak. Okay. Plan kurmak lazım da alan kursu öyle bir kelime ne deyik. Planımızı kurar, alan kursu öyle getirir. 1, 2, 3, 3, 4. Ay da fil de öldürdüler, can. Fili indi biz bir sinir yedik, gıcıqlandıracak, çıxıp hamısını tüğyan eliyedik. Eylik aşağı. Nereden adam etkali ya, nereden adam etkali. Tarafından kimse yok hiç. Teşekkür. Baba da yok yok yok. Fil də əsəbləşdi, avanpostdakı olanları qırdı. Super, qəşəng. Avanpost bizdədir. Gördüyünüz kimi, birinci заложники, sonra avanpostdur. Сегодня ты молодец. Спасибо. Я сделал то, что счёл нужным. Мама была бы рада. Я знаю, тебе нужна Лакшмана. Bilirəm, sənə Lakshman lazım. Но это не так просто. Ama değil, bu sahada bir şey Мы değil. Потеряли север много лет назад, и теперь бьемся за юг. Я обещал маме, что развею прах там. Она так хотела. Подумай, Джай. Твоя мать прекрасно знала, что случится, когда ты приедешь сюда. Сын Махана Гейла вернулся на родину, истерзанную войной. И Швари была умной женщиной. То, что ты здесь и помогаешь нам, не случайность. Оставайся с нами. Вступай в золотой путь и обещаю, ты выполнишь последнее желание матери. Будь то развеять ее прах в Лакшмане или достичь чего-то большего.
Окей, я меня сидела, добра. Аташ. То есть золотой путь дело моих родителей? Верно. Они хотели освободить Кират от Пейгана. Помоги же нам закончить то, что некогда начали они. Просто подумай, Аджай. Аджурах киляш, Аджай. Чудашрам, да, мы не идем. Ну, мам, похоже, я останусь. А, мэн, гёрдер, мэн калазам. Окей, аванпоста түшмей сенем, ана аванпост. Ам, не идем. Аванпост. Аванпост, аванпост, иванпост. Аванпост, сирип сүрме, юзы кылыштырма. А все еще им можно, шарафе. Мен кырдыгым адамлар ханы. Йокту. Бурда фильм мейди де барды, о да йок. Миньяк. Миньяк, сизиян олсун. Инди гири гурак сатырыг элинде оланлар не варса сатыр элиняк. Elimizde demen sen bir adamı yok benim. Okay. 2500. Okay. Sağ, sağ. Sağ, sağ, sağ. Eşe 1, 2, 5, 1, 2, 5, 2. Burada kalsın. 4 yaşında. Okay. Я думала, больше не придешь. Мен не фикиря, что да, гельмин. Орел, орел! Берегись! Демели, а вон пусть не видит. Bölümü bitirmişik ama esirsiz biraz Navik'e giren göre neyimiz var. Ayda zambara olsaydı bir tane. Kredimeti artırardık. Götürə, artıq şey götürə bilmirik. 30 götürürük ama o da bir dəfə artırsaq olacaq 60. Super. Come on, yak. Jigur. Быстрое перемещение. Где-то... Нади. Банапура едет. Банапура. Меркезе. Эсэс лагерь. Это были лагерь. Это кичик шахет. Балады шахет. Лагерь. Бура гетти. Супер. И вэхши кабан лазмы бізе. Бі де...
zambar lazım. Ambar, zambar. Okey. Zambar lazım. Я уже приготовилась к смерти. Слава богам! Пират свободен! Ой, он сойти. Все закончилось! Наконец-то! Ах, ты нас загад... Ой, конечно! Супер, четыре. Zambanı mələtdik. So. Gərgədən oxşadı yaxınlaşan. Qəşəng zambar. So. Şükürəsi aynı donuz. Donuz da olsa da 90 yəni. Yox, yavaşa düşdük. Vəhşi qaban. Dərs lazım. Bu qədər məlum olur. Gözəl. Üstünə gəlir, bu neyəndə o? Dişini öldürür. İndi gedək bir dənə qaban da öldürək, qaban. Qabanı çox öldürək. Мать твою за ногу, осторожно! Haramzada deyir o. Haramzada yazdı, yox bir.
кабан. Кашенк. Обри кабан хана кашти билмедим. Я бро сене дөлдүрөп. Бро на вар чи өле дейсен да. Мени. Приметип бир шей. Өле дейсен. Шу сене дейсен. Да, приметил причину. Все, изготовлено герач. Еще раз надо еще воды, еще вода. Кабан öldürmeye кабан овна. Не то ел там там. Şərəfsiz. Tammaz. Tammadım mən üstümə hücum edəndə. Qəşəng. Tapirimiz qaldı. Tapiri də öldürürük. Aba Aryol qarşılıq dəhşətli bir canlı izlədir. Öldürdüm də, nə istəyirsən? Sən də dərin mənə lazım. Elə-belə bəxtimizə çıxmayın. Səs tapsın şeydir. Bu ərazinin heyvanı deyil. Qaçaq, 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 qaçaq. Qaçaq. Yəni istəsəniz bu bölüm, bu hissələri qabağa verə bilərsiniz. Sujet xətti deyil. Əlavə öldürdükü... Əlavə öldürdükü... Sağ qalmaq uğruna mübarizədə bizə köməkliklər çox olsun.
Eyvallah. Min. Başından bir dene vururuzsa. Ama bu ne demek? Boşu şuna. 4 tane oldu. Eşek. Bize demeli domuz lazım. Tamam mı? Böyle başa düştüm. Ne burada? Kura Sivinya. Aa şeyin. Burada olar. Buradan bir sıra bir şeyini eyleyek. Orada donuzu da öldürek bize. Bildiğiniz gibi misyonu yerine getirmişim bu bölüm misyası. Elave lazım olan şeylere göre. Şun gelseydi buradan giderdi. Kabanlıklar. Kabandan inmeye lazımdı, kaçma lazım. Öyle de. Üstüme gelme. Bak, donuza göre geldi bura. Burada da donuz olsa ya. Donuz olmasa hiç. Apartıyor. Yok, fermada donuz tapmadım. Bir tane buradan zigler deneyim, bakış izleyeyim. Burada da olmasa şurada bu bölümü de yekunlaştıraq. Bölümü deneyek, yekunlaştıraq. Neyse. Böyle. Donuz tapmadım. Donuz tapmadım.
Ev yox. Gələn bölümdə görüşərik. Özünüzə yaxşı baxın. Videolarımı bəyənməyi unutmayın. Əsas olucu kanalıma da abunə olun. Dəstək olun. Hələlik Allah amanında.